950 şagird yerli Nehrəm qəsəbə 3 nömrəli tam orta məktəbin inşasında 2022-ci ildən başlanılıb. Bina vizual olaraq olduqca yaxşı vəziyyətdə görünür. Lakin Fövqəladə Hallar Nazirliyi əməkdaşları tərəfindən aparılan monitorinqlər zamanı məlum olub ki, məktəb binası tikinti normalarında müəyyənləşdirilən tələblər və standartlar nəzərə alınmadan layihələndirilib və inşa olunub. Odur ki, bərpa və bərkitmə işlərinə ehtiyacı var. Bina 9 ballıq seismik aktivliyi olan ərazidə yerləşir. Bu cür ərazilərdə yerləşən binaların korpusunun maksimum uzunluğu 60 metr olmalıdır. Lakin bu binanın uzunluğu 70 metrdir. Binanın bütün mərtəbələrinin və dam örtüyünün tavanı 150 mm qalınlığındadır. Bu da uzunluğu, binanın uzunluğuna görə əslən 17 cm-dən kiçik olmamalıdır. Məktəb binasının idman korpusunda mərtəbə arası beton örtüyünün qalınlığı da normalara uyğun deyil. Hazırda biz məktəb binasının 3-cü mərtəbəsindəyik. Gördüyünüz kimi bu korpusda 3 ədəd sinif otağı yerləşir. Bu sinif otaqları monitorinqlər zamanı ciddi nöqsanlar aşkarlanmış idman zalının üzərində inşa olunub. Məktəb binasının gələcəkdə təhlükəsiz və normal istismar olunması üçün tikintinin subyektləri tərəfindən qabaqlayıcı tədbirlər görülməli. Binanın mövcud vəziyyətinə uyğun texniki rəy əsasında bərpa gücləndirmə layihəsi hazırlanmalı və həmin layihənin əsasında aşkar olunmuş nöqsanlar aradan qaldırılmalıdır. Hələ bunlar azmış kimi, bu tip binalarda təxliyə çıxışı üçün pilləkən qəfəsi tələb olunsa da quraşdırılmayıb. Həmçinin daxili divarlarda da müxtəlif ölçülü çatlara rast gəlinir. Bütün bu və digər nöqsanlar barədə tikintinin sifarişçisi və padraççısı məlumatlandırılıb. Xosrov İbrahimov, Xanım Rüstəmzadə, Arzu Sadiqov, NTV Xəbər.